İnsan özünə agahdır, özünü tanıyır. Hərçənd ki, üzrlər gətirsə də. Bu müqəddəs kitabımızın 2 ayəsidir. Qiyamət surəsinin 14-cü, 15-ci ayəsi. Bu nə deməkdir? Bəzən insan müxtəlif bəhanələr, üzrlər gətirir başqalarına əsaslandırmağa. Yox, mən o işi onun üçün etməmişdim. Müxtəlif bəhanələr düzəltmək istəyir. Müqəddəs kitabımız buyurur ki, bu insan kənara çəkiləndə, özü ilə qalanda o bəhanələrin heç birini özü qəbul eləmir. Özü bilir ki, o bəhanələr uydurmadır. Onu sadəcə başqalarını ram etmək üçün, başqalarını aldatmaq üçün edir. İnsan özünü çox gözəl tanıyır. Bunun adına vicdan deyirlər. Bunun adına fərqindəlik deyirlər müasir psixologiyada. Bax, əsas məsələ odur. Fərqindəlik. O səsi eşitmək. Doğradım, çapdım özümü. Yoğurdum, yapdım özümü. Nə yaxşı tapdım özümü. Böyrümdən keçib getmədim. Özümü tapdım, özümlə danışdım və o üzrlər, bəhanələr hamısı mənasızlaşdı. Özüm bilirəm, nəçiyəm, nəyəm. Özüm çox gözəl tanıyıram özümü. Sağ olun.